Allaha şükürlər olsun, Allah Taalaya sonsuz həmd sənə olsun. Allah bizə nəsib elədi, Allah bizə tövfiq verdi ki, bu gün bu məclisdə iştirak eləyək və sizin xidmətinizdə olaq. Söhbətimiz mübarək Furqan surəsindəki İbadur Rəhman haqqında gedirdi. Dedik, Allah Taala bu mübarək surədə bizlərə buyurur ki, mənim sevdiyim, mənim əziz bildiyim, rəhman etdiyim bəndələrimin sifəti 12-dir. Kimdə bu 12 sifət varsa, o ibadur rəhmandır, o mənim seçilmiş bəndəmdir. İstəyirik gözümüzü yoxlayaq, baxaq görək bu sifətlər bizdə var yoxsa yoxdur. Ötən gecə və ondan əvvəlki gecədə biz ikisini dedik. Dedik, Allah Taala buyurur, ibadur rəhman o insandır ki, əlləzinə yəmişünə ələl ardı həvna. Yəni, o insanlar təvazukardılar, təkəbbürlü deyillər, yer üzündə sakit dolaşırlar, gəzirlər. İkinci xüsusiyyət, dünən ərz elədik, vəlləzinə və izə xatəbəhumul cahilun qalu səlama. O insanlar ədəblidirlər. İbadur rəhman o kəsdir ki, ədəblidir, son dərəcə ədəblidir. Hətta cahillə də ədəblə rəftar edir. Bu iki. Üçüncü, Allah Taala buyurur ki, üçüncü o kəslərdir ki, İbadur rəhman vəlləzinə yəbitunə li rabbihim succədən və qiyamə. O kəslər ki, gecənin bir hissəsini, üçüncü sifət o kəsdir ki, İbadur rəhman o insanlardır ki, gecənin bir aləmini mənim üçün ayırır, Allah üçün ayırır. Gecənin bir aləmi qalxır, gecə namazını qılır, ibadətlə məşğuldur. Demirəm gecəni elə bütün gecəni yatmır. Yox, yatır, dincəlir, gecənin bir hissəsini sübh əzanından bir az əvvəl qalxır, Allahına ibadət edir, gecə namazı qılır, gecənin bir hissəsini səcdələrə ayırır, qiyamə ayırır, Allaha həsr eləyir. Mən istəmirəm da bunun ətrafında çox geniş danışaq, çünki bu barədə bu gecə namazı, gecə ibadəti, gecə razuniyazı haqqında çox söhbətlərimiz olub. Ona görə də icazə verin, mən birbaşa keçim dördüncü xüsusiyyətə. İbadur Rəhmanın dördüncü xüsusiyyəti hansılardır? Allah Taala buyurur, mənim sevimli bəndələrimin dördüncü xüsusiyyəti vəlləzinə yəqulunə rabbənə sırf ənə azabə cəhənnə. Onlar deyir, bir dua eləyər, mənim sevimli, əziz bəndəm, rəhman bəndəm, bir duası var, bir dua eləyər. Nə duadır? Onlar deyərlər ki, ey bizi yaradan, Rabbənə, ey mənim yaradanım, ey Allahım, ey mənim sahibim, Rəbbim. Rabbənə sırf ənə əzəbə cəhənnəm. İlahi, cəhənnəm əzabını bizdən uzaq elə günə, bizdən sovuşdur günə. Bu cürə dua eləyər İbadur Rəhman. Cəhənnəm odundan bizi uzaq elə və dalicən buyurur, niyə görə belə duan eləyir? İnnə azəbəhə kənə qaramə. Çünki ona görə ki, onun əzabı daimi və çətindir. Bu dünyanın əzabı müvəqqətidir. Amma ahirət əzabı, qiyamət əzabı çətin və daimidir. Bəs deməli, İbadur Rəhmanın dördüncü xüsusiyyəti hansı oldu? Daima bunlar məadı xatırlayırlar. Bu insanlar hər zaman məad və ahirət haqqında düşünürlər. Ancaq o biri haqq dünya haqqında, əbədi dünya haqqında oranın fikrindədirlər. Buranın fikrini çox eləmirlər. Çünki bilirlər ki, bura müvəqqətidir. Çünki bura bilirlər ki, ötəridir. Gələcək, gedəcək. Nə varsa ötəridir. Yaxşısı da ötəridir, fanidir. Pisi də ötəridir, fanidir. Vəzifəsi də ötəridir, fanidir. Kasıbçılığı da ötəridir, fanidir. Nə olsa burada fanidir. Ona görə İbadur Rəhman o kəsdir ki, ancaq ahirətini düşünür, ahirət haqqında fikirləşir. Bunlar İbadur Rəhmandılar, ha? Elə düşünməyin ki, bunlar Allaha yalvarırlar ki, ay Allah, bizi cəhənnəm odundan qoru deməli, günahkardılar. Yox, bunlar övliyadılar. Bunlar Allahın seçilmiş bəndələrdirlər. Bunlar elə deyir. O demək deyir ki, yəni bunlar kim? İmamlarımız bizim bu cürə dua eləyirdi.
Əhl-i Beyt əleyhissalam peyğəmbər gündə 70 dəfə istiğfar edirdi. O demək deyil ki, peyğəmbərin günahı var. Xeyr. Peyğəmbərin günahı falanı yox idi. Əhl-i Beytin günahı falanı yox idi. Onlar da bu cürə dua edirdilər. Çünki bilirlər axirət nə deməkdir. Bilirlər o əzab nə deməkdir. Qiyamətin əzabı, cəhənnəm odu nə deməkdir. Onlar dərk edirdilər. Bunlar Allahın xalis seçilmiş bəndələrdilər. Bunlar yer üzündə təvazökardılar. Bunlar ədəblidirlər. Bunlar gecənin bir aləmi Allaha ibadət edirlər. Və o cümlədən də bunlar hər zaman məadı xatırlayırlar. Allah bizi cəhənnəm odundan uzaq elə. Yəni, hər zaman axirət düşünürlər. Hər zaman məadı düşünürlər. Rabbənə sırf ənnə azabə cəhənnəm. Əgər baxın, insan hər zaman axirətini düşünsə, insan hər zaman qiyamət haqqında düşünsə, daima yadında axirəti, qiyaməti məadı olsa, inanın, o insan günahdan da uzaq olar. O insan günahdan da çəkinər. Biz niyə günah eləyirik? Bax, niyə görə bir də görsən, xətaya yol veririk, günah eləyirik. Çünki daima axirət yadımızda deyir. Axirəti deyirik, ha, amma dilimizdə deyirik. Elə bil ki, boğazdan yuxarı. Tam dərk eləmirik onun mahiyyətini. Ona görə də günah eləyirik. Əgər insan dərk eləsə axirətini, ki, ora əbədidir, ora haqqdır, həqiqətdir, əbədidir, oranın sevinci də əbədidir, oranın əzabı da əbədidir, insan heç bir zaman günah əl atmaz. Düzdür, Allah mərhəmət Allahıdır. Allah rəhimlidir, bunu həmişə deyirik. Mənim nə qədər günahım olsa, Allahın rəhməti mənim günahımdan böyükdür. Nə qədər böyük günahım olsa da, Allahın rəhmətindən ki, böyükdür. Bu, aydın məsələdir. Amma bir şey də bilməliyik ki, Cövşən Kəbir duasında ki, heç olmasa ildə bir dəfə Qədir gecələrində oxuyuruq da, yaxşıdır ki, insan bunu tez-tez oxuya, Cövşən Kəbir duasını. Amma da heç olmasa ildə bir dəfə mübarək Ramazan ayında Qədir gecələrində oxuyuruq. Orada nə deyir? Allahın sifətlərini vəsf eləyirik də orada. Orada deyir ki, ya zəlbəş şədid, ya zəlbəş şədid, bəş nə deməkdir? Diqqət üz məndədir mi? Bəç, ona deyirlər ki, şiddətli əzaba bəç deyirlər. Ya zəlbəç şədid, o deməkdir ki, ey şiddətli əzabın sahibi, yəni sənin əzabın da şiddətlidir. Nə qədər mərhəmətin böyük olur olsun, əzabın varsa, əzabın da şiddətlidir. Hətta Qur'an-ı Kerimdə ayə var, Buruc surəsinin 12-ci ayəsində. Allah nə buyurur? Allah deyir, İnnə bətşə rabbikə ləşədid. Allahın əzabı şiddətlidir, ha. Elə rəhmətin var, rəhmətin var, rəhmətin var, istifadə eləməyim bundan. Bilin ki, əzabım da şiddətlidir. Rəhmətim öz yerində, əzabım da şiddətlidir. Hər bir şeyin həddi var da. Hər bir şeyin həddi var. Və yenə də Cövşən Kəbirə qayıdaq. Cövşən Kəbirdə buyurur, Ya mən huvə fi azabihə ədil. Ey o kəs ki, əzabı da ədalətlidir. Əzabında da ədalət var. Qur'an-ı Kerimdə nə deyirik? Fəmən yəməl zarrati misqallə xayran yərə və şərrən yərə. Düzdür. Yəni, zərrə qədər. Zərrə bilirsiniz da nə deməkdir? Zərrəni, yəni ki, biz gözümüzlə görmürük, ancaq mikroskopla baxırıq. Zərrə misqal da tərəzidir, da ölçü vahididir. Zərrəni indi bizim tərəzimizə qoysan, onun ağırlığı bilinər, yox. Amma Allahın tərəzisi var ondan ötəri. Ədalət tərəzisi. Yəni, zərrə qədər pislik eləsən, cavabı var orada. Zərrə qədər yaxşılıq eləsən, onun da cavabı var. Hər bir şey ölçü iləndir. Əzabı da şiddətli və əzabında da ədalət var Allahın. Elə deməyək, elə rəhmət, rəhmət, rəhmət. Ancaq elə rəhmət yox ki. Mən sizə bu gecə bir söz demək istəyirəm. Allahın izni ilə. Nə demək istəyirəm? Yaxşı, əzabı var Allahın. İbadur Rəhman da o kəsdi ki, həmişə dua eləyir ki, ay Allah, məni əzabdan, axirət əzabından, məni qoru günə, soğuşdur o xətanı məndən. Bax, bu dünyada biz neyini yəyək? Bu dünyada qazanır. Bura bazardır da. Bax, bu dünya bazardır. Gəlmişik alver eləməyə. İndi çürük də ala bilərik, safın da ala bilərik. Hünərin var, safın al. Hünərin var, safın al. Gəlmişik alver eləməyə. Deyir, yaxşı, bu alver eləyəndə
Burdan aparırıq da əməlləri. Hansısa bir əməl varmı ki, məni cənnətə sürətlə aparsın? Cənnətə gedim də, təcili sürətlə cənnətə gedim. Allah insanları yaratmayıb ki, onu cəhənnəmə aparsın. Bu sözü həmişə deyirik. Allah doğrudan da mərhəmətlidir. Allah yaradıb ki, onu əbədi bir səadətə çatdırsın. İndi neynəsin, mən edirəm də bunu, mən qazanıram da bunu. Cənnət cəhənnəmi mən burada qazanıram. Neyniyək ki, elə şeylər var ki, insanı əzabdan tez uzaqlaşdırır və insanı cənnətə daha tez yaxınlaşdırır. Hansılardır o? Belə bir şey var. Mən inşallah onları deyəcəm, amma deməmişdən qabaq bir əhvalatı demək istəyirəm. Sizə bunu sizə qabaqlar illər öncə demişəm. Yenə də yaxşı olar ki, qoxu hatırladım. Alimlərdən birinin, yəni İslam dünyasında can qoymuş, əmək sərf eləmiş, elm öyrənmiş, həqiqi böyük alimlərdən biri ki, İslamın təbliğatında çox böyük işlər görmüşdü, o dünyasını dəyişəndən sonra oğlu yazır xatirə dəftərinin, xatirə kitabında ki, mən hər zaman atamı düşünürdüm, atam dünyasını dəyişəndən sonra. Düzdür, oğlu da rəhmətə gedib. Allah hər ikisinə rəhmət eləsin. Deyir, hər zaman atamı düşünürdüm ki, atam bu boyda işlər görüb İslam üçün. İslamın təbliğatında böyük əmək sərf eləyib. Hər zaman düşünürdüm ki, görəsən atamın oradakı vəziyyəti necədir? Bərzəx aləmində yeri necədir atamın? Hər gecə bunu düşünürdüm, yatırdım. İnsan bir şey haqqında çox düşünəndə Allah onu yuxuda ayan eləyir da, o yuxusuna girir. Deyir, düşündüm, o qədər düşündüm, o qədər bu barədə düşünürdüm. Günlərin bir günü gecə yatdım, atamı gördüm yuxuda. Yaxşı idi, əlhəmdülillah, deyir yeri. Əlhəmdülillah, yaxşı idi. Amma deyir, atamdan soruşdum, ata, vəziyyət necədir orada? Dedi, oğul, o biyax dedi mi, zərrən, xayrən yerə və şərrən yerə, oğul, əlimin bababa bu hərəkəti ki, var ki, haradasa belə bir nəsə eləmişəm, əlimi hərəkət elətdirmişəm, onu da məndən soruşurlar. Əli ki, belə elədin, onu ne elədin? Əlimin hərəkətini də boşa bıraxmırlar. Hər bir şeyi sorğu sualı var. Hər bir şeyin incəliyinə kimi. Əlvi niyə belədin? Səbəb nə idi? Heç nə boşa getmir. Deməyək ki, eybi yoxdur, bundan zərər yoxdur, burada nə var ki? Yox, heç bir şey boşa getməyəcək. Bəs deməli, mən neyniyim ki, cənnət əhli olum və cənnətə təcili gedim? Qiyamətdən sonra tez çatdırım özümü cənnətə. Cəhənnəmdən uzaq olum. Hansısa bir əməl var, bunu sürətləndirir, bəli. Birincisi budur ki, əgər insan istəsə cənnət əhlindən olsun və asan hesab kitab olsun, hesab kitab ağırdır, asan hesab kitab olsun, deyir, onu özündən, sənin özündən asılıdır. Necə mənim özüm? Əlbəttə ki, bizdən asılıdır. Bu dünyada onu qazanmalıyıq. Necə? Rəvayət var, hədisimiz var, buyurur ki, mən həsəbə nəfsuhu fi dünya ləm yuxasibuhullahu bimə yəvməl qiyamə. Buyurur ki, hər kəs özünü elə bax bu dünyada, burada sana, hələ getməmsən, hələ buradasan, hələ qazanırsan, bax bu dünyada özü hesab kitab elə. Bacarırsan hər gün özü hesab kitab elə. Hər axşam yuxuya yatmamışdan qabaq uzananda düşün biraz. Mən bugün neyi nədim? Nələr elədim? Nəyi düz elədim? Nəyi səhv elədim? Hətta hədis var ki, hər iş görəndə, hər işin, ha? Hər işin müqabilində işi görməmişdən qabaq özvə üç sual ver. Hər işin. İndi hər işini eləyə bilmirsən, heç olmasa hər axşam elə. Gündə bir dəfə elə. Yaxşı, bu da ağırdır, heç olmasa həftədə bir dəfə elə. Yaxşı, bu da ağırdır, heç olmasa ayda bir dəfə bunu eləmək lazımdır. Ayda bir dəfə özümüzə bir hesab kitab eləməliyik də. Ən gözəl ticarətçi hansı ticarətçidir? Elə açdı dükkanı, aldı, satdı, qoydu, elə aldı, gətdi, töktü, satdı, çıxdı, getdi. Hə, ticarətçilərimiz var burada. Ən gözəl Kərbəlayı ticarətçi hansı ticarətçidir? Heç olmasa, heç olmasa ayda bir dəfə dükkanı tökür yerə. Görün, mən bu ay ərzində nə aldım, nə satdım, nə qazandım. Mən yeri boş yerə niyə işləyim ki? Boş yerə mən niyə işləyim? Ayın əvvəlindən bugünə kimi nə qədər mənim dükkanıma mal girib? Nə qədəri satılıb, nə qədəri burada qalıb, nə qədəri qazancım var. Yaxşı ticarətçi odur ki, bunu tez-tez eləsin və qazancı olsun. O yerində sayın ticarətçi var, o yaxşı ticarətçidir. Allah bizdən bu cürə ticarət istəyir. Hər axşam deyir,
özün özlüvə sual ver. Hər bir işin müqabilində 3 sual ver. Hansı suallar? Limə. Birinci sual, özlüvə iş görməmişdən qabaq ya da işi görəndə denən limə. İkinci sual, izah eləyəcək inşallah. İkinci sual, limən. Və üçüncü sual, keyfə. Limə. Limən, keyfə. Birinci sual, limə. Mən bu işi görürəm, nə üçün görürəm? Görməmişdən qabaq və yaxud görə-görə özün özü və hər işin müqabilində sual ver. Bax, mən bu işi görürəm, limə. Limə zə, nə üçün? Niyə görürəm bunu? Səbəb nədir? Bura gör. Elnur, gəl, çıxmısan, oturmuşsan burada Peyğəmbər minbərində. Niyə? Neçə dənə cavab verə bilərəm? Bax, təbii ki, bax, bunu da burasını deyim. Sualların da cavabını özü aldatma. Sualların cavabın ki, sən doğru ver. Oğulsan, sual, öz verdiyin sualın cavabını da doğru cavab ver. Özü aldatma. Limə, Elnur, niyə burada oturmuşsan? Niyə hər axşam gəlib çıxırsan bura? Neçə dənə cavab verə bilərəm? Bir, mənim işimin adı budur da. Necə, mən bu rayonun axundayam, məhərrəmdən gəlib çıxıb oturub cəmaata söhbət eləməliyəm. İşimin adı budur da, vəzifəmi icra eləyirəm. Elə bu və yaxud da ki, düzdür mənim işimin adı budur, amma istəyirəm ki, o oxuduğumdan, bildiyimdən, eşitdiyimdən, öyrəndiyimdən, qulağıma kimsə nəsə deyib, onları gəlib mən də Allah xatiri üçün, Allah xatiri üçün cəmaata çatdırım, cəmaat da mariflənsin. Və mən də bu yolla Allahı razı salım. Həm Allahı razı salım, həm də cəmaatı mariflendirim. Heç olmasa kimisə hidayət eləməyə gücüm çatsın. İkinci cavab bu ola bilər. Belədirsə nə yaxşı. Aman Allah bu üçüncü cavabdan. Qoy görsünlər ki, mən də nəsə bilirəm. Qoy desinlər, maşallah, nə yaxşı danışır. Qoy bilsinlər ki, mən elə əbəs yer oxumamışam. Görürsən, doludur. Belə olacaqsa, heç, apartullah. Limə, niyə? Niyə eləyirsən bu işi? Niyə namaz qılırsan? Niyə tükana gedib işləyirsən? Niyə bazara çıxırsan alverləməyə? Niyə dərs deyirsən? Niyə dərsə gedirsən? Niyə dərs oxuyursan? Niyə ustalıq eləyirsən? Niyə bu çəkişi vurdun? Sual ver də, hər işin müqabilində sual ver. Bacarmırsan hər işin, hər axşam özünə sual ver. Onu da bacarmırsan həftədə bir dəfə. Onu da bacarmırsan, heç olmasa ayda bir dəfə özün-özünə sual elə də. Bu birinci sual. İkinci sual. Limən. Nə üçün? Birinci nə üçün? İkinci sual limən. Kimin üçün? Limən. Kimin üçün? Mən yadıma bir, niyə dayandım, duruxdum? Yadıma bir tələbənin bir əhvalatı düşdü. İndi özümü misal çəkdim. Bir tələbənin əhvalatı düşdü yadıma. Biri var idi, təzə tələb olmuşdu. Təzə hövzə elminə getmişdi, elmiyyə hövzəsinə getmişdi, din dərs oxuyurdu. Bilirsiniz də, orada da məsələn, ərəb dili qramatikası, sərf elmi var, nəhv elmi var. Bunlar çox həm maraqlı, həm də ağır elmlərdir. Yəni, bunları bilməsən, Qurandan sən nə isə əldə eləyə bilmərsən. Bu feillər görür ki, bu feilləri o qəlbdən, bu qəlbə bir feildən neçə feil düzəlir, keçmiş, indiki, gələcək, nə bilim, bunlardan İçərisindən nə bilim, zəmir deyirlər ona, şəxs əvəzliyi çıxartdı, bu şəxs əvəzliyi ora qayıtdı, bu bura qayıtdı. Baxır, görür, nələr var burada. Təzə gedib, 5-6 aydır örgənir. Deyir, ay Allah, mən bunları bu sinəyə necə sıxışdırdım? Başlayır sayma, 1, 2, 3, bağladı bu boyda sinədə gör, nələr yerləşdirdim. Limə olanda, belə olanda yox. Allah bunu qəbul eləmir. Də özündən razıq gör, mənim sinəmdə nələr var, yox. Bu olmur, Allah bunu bəyənmir. Bu birinci. İkinci limən, ay qardaş, kimin üçün? Nə üçün və sonra kimin üçün bunu eləyirsən? Limən, əgər məsələn məktəbdə müəllimsənsə, limən kimin üçün eləyirsən? Özümü direktora görsətmək üçün. Getdi. Yox, idarədə bir işçisənsə, müdürə görsədirəm özümü. Yox, halis bəndəsənsə, Allaha görsədirəm özümü. Hər işimizdə gərək özümüzü Allaha görsədək. Bu, görsədirəm də onsuz da bunu özümü. Hazır Allaha görsədim də özümü. Bəs deməli, limə nə üçün eləyirsən? Limənli kimin üçün eləyirsən? Və sonra keyfə, keyfiyyət. Onu necə elədim? Elədiyimi elədim, yaxşı. Flan iş üçün elədim. Allah üçün elədim, yaxşı. İndi də görüm, bunu, bu gördüyün işi layiqınca öhdəsindən gəldin, gəlmədin. Bu, üçüncü də mühümdür, ha? Allaha görə elə əla,
Bu işləri gör, amma yaxşı Allaha görə elədiyin işi, layiqincə öhdəsindən gəldin bu məsuliyyətin, ki sənin öhdüvə qoyulub bu məsuliyyət, layiqincə öhdəsin gəldin yoxsa yox? Layiqincə elədin yoxsa yox? Əgər insan bu üç sualı hər bir işin müqabilində verə bilsə, təbiidir ki, düzgün də cavab versə özünə, özünü aldatmasın, yalandan özünə cavablar verməsin. Hə, mən bunu Allaha görə elədim. Özün də içərdən bilirsən ki, valla, filan kəsə görə eləyirdin onu, Allaha görə eləmirdin. Əgər bunun cavabını düzgün verə bilsən, nə üçün, kimin üçün, necə bu sualın cavabını verə bilsən, ahirəti qazanmışsan, cənnətin ən gözəl yerindəsən. Yadıma bir məsələ də düşdü, bir əhvalat da düşdü. Bunu da sizə qabaqlar danışmışam. Deyir, yağışlı bir gündə, o vaxtı gecələr məscidlər açıq olardı, bağlamırdılar. Məscidlər açıq olardı, səhərə kimi açıq olardı, həmişə məscidlər açıq olardı. Kim istəyirdi, gəlirdi, ibadət edirdi, gedirdi. Gecənin bir aləmi, kəndin bir mömin bəndəsi var, hər axşam gələrmiş bir qış gecəsində. Gələrmiş, gecə namazını qılarmış, hamıdan tez gələrmiş, gecə namazını qılarmış, sübh namazını da qılıb gedərmiş. Gecələrin birində ki, möhkəm yağış yağır, soyuqdur, qış aylarıdır, gəlir, girir, namaz qılır üzü qibliyə, qapı arxada qalır. Məndədir mi fikir üz? Qapı qalır arxada, üzü o tərəfə, arxadan yəni görmür, eyni bizim məcid kimi də. Namaz qılır gecə namazı. Namazın ortalarında, məsələn, 2 rükət, 4 rükət, 6-cı rükət misal üçün, namazın ortalarında hiss edir ki, nəsə şıqqıltı gəldi arxadan. Başa düşür ki, kimsə girdi içəri. Bunu özü nəql edir, ha. Deyir, mən özümdən ixtiyarsız bir az namazıma bəzək qatdım. Bir balaca təcvidi daha da, məsələn, qəlizləşdirdim, avazla qıldım, bir az səsimi tonun yuxarı elədim, bir balaca ağlamsındım, namazı, məsələn, həmişə 5 dəqiqə qılırdımsa, 10-15 dəqiqə çəkdi, uzatdım da bunu ixtiyarsız özümdən. Namazı qıldım, qutardım, hiss edirəm də şıqqıltı gəlir, arxadan şıqqıltı var. Namazı qıldım, bir gözümün yaşını silə-silə çörükdüm ki, bir salam verim də, yəni bax, yəni gözümün də yaşını istəyim görsədim, çörkəndə gördüm, soyuqdan, yağışdan islanmış bir it gəlib girib məcidə, özü, yəni isinməyə, daldalanmağa yer axtarıb gəlib girib məcidə. Mən deyir, o elə bir hala düşdüm ki, yəni mən bu neçə, nəinki o namazı, ha, sən demə mən bu neçə ili qıldığım o gecə namazı elə o itə görəymiş. Heç olmasa adam olsaydı dərkarım. Deməli, mən elə o itə görə namazı qılırdım da. Limən, kimin üçün? Çox işlərimiz var ki, niyyətimiz safdır. Niyyətimiz əladır, gözəldir, öz yerindədir. Əməli salih işdir, amma onun keyfiyyətində biz düzgün eləmirik, keyfiyyətində düzgün icra eləmirik. Bu birinci nöqtə idi ki, xidmət üzə ərz elədim ki, necə eləyim qiyamət günü, mən də tez hesab kitab olum və cənnətə tələsənlərdən olum, cəhənnəmdən uzaq olum, özü bu dünyada hər gün, hər axşam hesab kitab elə. Hər işin müqabilində üç dənə sual ver. Aydındır, bu bir. İkinci nöqtə, çox gözəl bir hədis var İslam Peyğəmbəri Həzrət Muhammed Mustafa'dan. Əziz İslam Peyğəmbərimiz buyurur, İzə kənə yəvmül qiyamə, elə ki, qiyamət günü oldu, çox diqqət edin, gözəl hədisdir. Hamısı gözəldir, onlar bir-birindən gözəldir. Buyurur, İzə kənə yəvmül qiyamə, elə ki, qiyamət günü bərpa oldu, yətirunə min quburhim iləl cinan, bəziləri qəbirlərindən çıxıb pərvaz edəcəklər üzü cənnətə. Niyə görə burada Peyğəmbər yətiruna pərvaz edəcəklər mənasının sözünü istifadə edir? Yəni ki, sürətlə gedəcəklər. O qədər sürətlə gedəcəklər, Peyğəmbər buyurur, yətiruna pərvaz edəcəklər. Qəbirdən çıxan kimi birbaşa cənnətə. Sorğu-sual olmalıdır axı qiyamətin səhnəsi. Fətəqulləhumul mələikə. Mələikələr bunların cənnətin qapısının ağzında dayanar, soruşar ki, bunlardan soruşacaq ki, Həl rəaytum hisabə? Bu dəstədən soruşur. Siz hesab kitab oldunuz, sizdən soru sual elədilər, nə var nə yox elədilər bir sizdən, heç olmasa adınızı soruşdular sizdən. Qalu, o insanlar ki, qəbirlərindən çıxıb birbaşa cənnətə doğru gedəcəklər, deyirlər ki, mə rəaynə hesabə, biz heç bir hesab kitab görmədik axı, bizdən eşimeşdən soruşmadı. Elə qəbirdən çıxıb birbaşa bura.
Təzdən mələklər soruşar, həl cüstüm ələ sirat, siz siratdan da keçmədiniz, sirat da görmədiniz. Fəyəqulunə mə rəayinə siratə, biz heç sirat da görmədik, nə sirat, nə körpü, hansı körpüdən gedir söhbət? 100% keçiblər ha körpüdən, mümkündür o körpüdən keçməyəsən. Hər bir yaranan qiyamətdə o körpüdən keçəcək. O bizim məşhur bir sözümüz var, tükdən nazik, qılıncdan iti. Yəni o qədər ağır olacaq ki, oradan keçmək, ona görə bu cürə deyirlər, bu cürə adlandırırlar. Yəni siz hesab kitab yaxşı başa düşdük, bu sirat da görmədiniz, deyirlər ki, onlar da cavab verirlər ki, fəyəqulunə mə rəayinə siratə, biz heç bir sirat filan görmədik, nə sirat, hansı körpüdən gedir söhbət, görmədik. Mələklər bir də soruşacaq, yaxşı deyin görüm, min ümməti mənəntum, siz hansı peyğəmbərin ümmətindənsiniz? Hansı peyğəmbərin ümmətindənsiniz? Bu insanlar cavab verərlər ki, biz ahir zaman, xatəmin nəbi, əşrəfül xaliqin, Həzrət Muhammed Mustafa'nın ümmətindənsiniz. Doğrudan da fəxr olunası bir ümməti, Allah haqqı fəxr olunası bir ümməti. Gör hansı peyğəmbərin ardıcıllarıyıq, özümüzü layiq aparsaq inşallah. Mələklər yenə soruşar, bəs yaxşı, mə kənət əməlikum fid dünya. Deyin görüm siz o dünyada, indi biz buradan ora o dünyada deyirik ya, indi oradan bura o dünya deyirlər. Deyin görüm siz o dünyada nə işin sahibiydiniz, siz nəçiydiniz, nə iş görmüşsünüz, nə oldu siz hesab kitab görmədiniz, siratı hiss eləmədiniz, nə işin sahibisiniz siz, görün nə cavab verirlər. İnsanlar cavab verirlər ki, xislətan, bizdə iki xislət var, iki xüsusiyyət var ki, ola bilsin ki, buna görədir. Kənətə fīnə fəbəlləğənnə Allahı həzihil mənzilə bifadlihi rəhməti. Cavab verirlər ki, bizdəki olan bu iki xüsusiyyətdən birincisi budur ki, bilirsiniz, Allahın bizdə olan bəzi xüsusiyyətlərdən xoşu gəlir. O gün keçən dəfədə dedim, şücaətdir, iffətdir, nə bilim, vəfadarlıqdır, ona görə insanı azad elədi. Bəzi xüsusiyyətlər var ki, Allah bizdən ondan xoşu gəlir. Məsələn, gözəl əxlaqdır, valideynə hörmətdir. Bax, Allah belə insanları çox istəyir və ona görə bir çox şeyləri Allah keçir. Bəzi xislətlər də var ki, Allahın ondan xoşu gəlmir. Allahın məndən niyə xoşu gəlməsin? Məndən xoşu özü yaradıb. Mənim pis əməlimdən xoşu gəlmir bəzən. Məsələn, rüşvət alıb verməkdir, haram yeməkdir, yalancılıqdır, zinadır, qumardır. Nə bilim, bu işlərdən Allahın xoşu gəlmir. Bəzi sifətlərdən xoşu gəlir, bəzilərindən yox. Bunlar da deyir ki, bizdə iki xüsusiyyət var ki, ola bilsin Allah ona görə bizə lütf eləyib belə hesabsız, kitabsız gəlmişik. Hansılardır buyurur? Künnə izə xələunə nəstəhi ən nəsiyallah. Biz nəinki aşkarada, cəmiyyətin içində o başqa məsələ. Biz hətta xəlvətdə olanda, yanımızda heç kim olmayanda, təkəm, heç kim məni görmür, yenə də günah eləmirdim. Yenə də günah eləmirdik. Hətta təkəm, heç kim məni görmür, bir adam məndən xəbəri yoxdur, eləsəm heç kim bilməyəcək. Cəmiyyətdə günah eləməmək nə var ki? Hə, mən durum, indi cəmiyyətdə gedim günah eləyərəm, yox, hörmətdən düşərəm axı, ömründə eləmərəm. Amma xəlvətdə necə? Heç kim rüzməyə görməyəndə onda necə? Eləyərəm, eləmərəm? Hə, bu başqa məsələdir. Bunda özvü qorudunsa, Allah sənə hesabsız, kitabsız deyəcək, ya Allah. Sən xəlvətdə də Allahdan həya elədin. Biz cəmaatdan özümüzü qoruyuruq, amma əsl nazir, əsl bizi görən adamdan özümüzü qoruyuruq. Adam deyirəm, əstəğfurullah, yaradandan özümüzü qorumuruq. Hətta bunu mən həmişə demişəm, dəfələrlə bu misalı çəymişəm. Hətta 2 yaşlı uşağın yanında bəzən paltarımızı çıxartmırıq ki, ayıbdır. Deməli, biz Allahı 2 yaşlı uşaqdan da aşağı bilirik, amma Allahın yanında eləyirik. Uşağın yanında eləmirik, Allahın yanında bəzi günahları eləyirik. Mənə heç kim görmüş, Allah görür axı. Allah görür. Bu birinci sifət, həya. Həya, Allahdan həmişə həya eləmişik, hətta xəlvətdə, bu bir. İki, nərdə bil yasiri mimmə qassəmə Allahı limə. O şey ki, Allah bizə, bizim üçün müəyyən eləyib, ondan razı olmuşuq. Allah bizə nə əta eləyib, razı olmuşuq. Bizdə rizayət sifəti olub, rizayət sifəti var idi. Həm xəlvətdə günah eləmədik, həm də Allah bizə nə buyurub, nə verib, nə göndərib, hansı pay verib, demişəm şükür Allaha, razıyam.
Azdı azından, çoxdu çoxundan. Həmişə Allaha şükür eləmişəm. İmam Səccadın gözəl bir sözü var. Deyir, müminin, əlamatul mümin, xams, müminin 5 sifəti var. 1. Əl-vərəu fil xəlvə, həm indi dediyim kimi. Xəlvətdə də vəra eləmək, yəni pəhriz eləmək, günahdan çəkinmək. 2. Əs-sədəqətü fil qillə, çox olanda verməyə nə var ki? Pulun çoxdur, imkanın var, nə var bundan sədəqə çıxartmağa? Oğul odur, yox yerdən verə bilə. Azdır, bunu versən özvə çatmayacaq. Onu da bölüb verə. Buyurur ki, müminin əlaməti odur ki, əs-sədəqətü fil qillə. Az da olanda sədəqə çıxarda bilir, sədəqə verə bilir. 3. Əs-səbr indəl musibə. Müsibət zamanı, ağır acı zamanı Allah heç bir valideynə övlad dağı verməsin. Allah heç bir valideynə cavan övlad dağı verməsin. Doğrudan da ağır dərddir. Doğrudan da çox. İmam Hüseyn əleyhissalam nələr çəkdi o səhnədə? Nələr çəkdi o Aşura günü? Nə qədər insan gözü ilə görər övladlarını, qardaşlarını, əzizləri gözü qabanda pər-pər vurur, qan içində, qanına qəltan olub bir iş görə bilmir. İnsan, Allah heç bir valideyni bu dərdə salmasın. Ağır dərddir, çətin dərddir. Müsibət zamanı bəzən biz, mən demirəm ki, yəni əstəğfurullah, heç kimi qınamıram. Bəzən görürsən, gedirik yas mərasimlərinə, cənazə namazına. Ələ xüsusda xanımlar, belə məsələlərdə səbirli olun. Mən yenə deyirəm, qınamıram, ağırdır. Evlad itkisi, cavan qardaş itkisi, cavan bacı itkisi, bunlar çox ağır məsələdir, çox ağır məsələdir. Amma bir az səbir eləyin. O cürə hay, həşir, hay, küy salmaq yaxşı deyil. Allah, imam buyurur ki, İmam Səccad buyurur ki, Əl-səbru indən musibə, müsibət vaxtı səbir eləyən o müminin əlamətidir. 4. Əs-sidqu indəl xauf. Hətta sənin zərərvə işləsə ki, qorxursan ki, bunu desəm, mənim zərərim olacaq, amma düzün deyəsən. Qorxu zamanı da düzün deyəsən, müminin əlaməti. Vəl-xilmu indəl qadəb və qəzəblənəndə qəzəbini cilovlamağa bacaraq. Bu 5 xüsusiyyət müminin əlamətidir. Qorxu zamanında düzgündür. İffətdə ol ginən, qəzəbu boğ ginən. Cilovla ginən. Deməli, bu insanlar ki, hesabsız, kitabsız gedəcəklər cənnətə iki böyük sifətləri vardı. Bir, hansılar idi? Tək tənha olanda da günah eləmədilər. İki, razı idilər Allahın bütün verdikləri ilə. İmam Səccad əleyhissalamın gözəl bir dua kitabı var. Səhifə-i Səccadiyə. Hamımız məlumatınız var. Mən xahiş edirəm, arada o Səhifə-i Səccadiyəni mütaliə eləyin. Orada bir dua var İmam Səccad əleyhissalamın. Duanın adı Şakindir. Yəni, orada İmam Səccad əleyhissalam şikayət eləyir. Kimdən şikayət eləyir? Nədən şikayət eləyir? Heç kimdən şikayət eləmir. Heç kimdə səhv axtarmır İmam Səccad ağa. Şikayəti kimdənsə deyir, şikayəti nəfsdəndir. Öz nəfsindən. Ümumiyyətlə nəfsindən İmam Səccad əleyhissalam şikayət edir və bu şikayətinə görə 13 dəlil gətirir ki, Allah, bax, bu dəlilə görə, bu dəlilə görə, bu dəlilə görə, bu dəlilə görə mən nəfsdən şikayətçiyəm. Baxın, İmam Səccad nəfsdən şikayət edir. Allah qismət eləyər, nə vaxtsa bu 13 dəlili bir-bir deyərik, hər biri inanın bir minbərdir. Hər biri haqqında bir gün söhbət eləmək olur. Bir 45-50 dəqiqə söhbət eləmək olur. Allah qismət eləsin, nə vaxtsa bu barədə danışarıq. Şakin duası. Məsələn, o dəlillərdən biri imam buyurur ki, insanın nəfs, ona görə şikayətçiyəm ki, ilahi, bu insan nəfsi ki var, ha, bu insan nəfsi tövsiyə tələbdir. Hey, inkişaf edir. Hey, doymur da bu nəfs. Bu nəfs doymur Allah. Necə ki, ruh doymur, ha? Ruh da doymur. Ruh mənəviyyatdan doymur. Nəfs də günahdan doymur. Nəfsə, o pis nəfsdən gedir, ha? Nəfs cürbəcürdür. O pis nəfs günahdan doymur. Baxın, mən sizə bir söz deyim. Hər zaman bu sözü deymişəm, yenə də deyirəm. İnsan vaxtında gərək nəfsi ilə mübarizə aparsın. İnsan vaxtından, cavanlığında nəfsi ilə mübarizə aparmasa, onda nəfsi genişləyəcək. İnsan yaşa dolduqca, baxın, göz zəifləyir, qulaq ağır eşidir, ürək yaxşı döyünmür, böyrək yaxşı süzmür, saç tez ağarır, bel bükülür, bədən yığışır, ancaq geri gedir. Yaşa dolduqca insan geri gedir. Yeganə inkişaf eləyən
Əgər vaxtında mübarizə aparmısansa nəfsünlə, ruhun inkişaf eləyəcək, sən qocalsan da. Yox, vaxtında mübarizə aparmadıq, ha, bu nəfsimizlə. Onda ruh da balacalaşacaq, nəfs inkişaf eləyəcək. İmam Səccad şikayət edir ki, mən ona görə şikayət edəcəm ki, bu nəfs tövsiyə tələbdir da, hey, der, ver. Doymur, hey, genişlənir. Bu bir. İkinci, ona görə şikayətlənir ki, təxribi fəzail. Buyurur ki, mənim elədiyim fəzilətləri də xarab eləyir bu nəfsim. Harda onda bunda yaxşı işim varsa, onu da xarab eləyir nəfsim. Onu da zay eləyir. Və üç, buyurur ki, təhrikə rəzail. Yaxşı işlərimi ki, xarab eləyir, heç. Məni pis işlərə də təhrik eləyir. Məni günaha təhrik eləyir bu nəfsim. Ona görə şikayətçiyəm. Bu üçün dedim. 13 dənə orada dəlil sayır. Allah qismət eləyər, nə vaxtsa danışarıq bu barədə. Ona görə bunu dedim ki, baxın, insan nəfsinin genişlənməsinin qarşısını ala biləcək yeganə amil varsa, Allahın müəyyən elədiyi sənə nə göndəribsə ona razılaşmaqdır. Onu ilə razılaşdınsa nəfsin inkişaf eləməyəcək, ruhun inkişaf eləyəcək. Yox, sən nəfsi və hə deyib, ruhu və yox dedinsə, onda sən həmişə əzab çəkərsən, həmişə zillətdə olasan. Ona görə də İmam Səccad əleyhissalam deyir ki, müminin bu əlamətlərinə fikir verin. Mənim yadıma bir məsələ düşdü, yenə də bunu da deyim. Ustadlardan birindən bir dəfə soruşduq ki, ağacan, indi biz nə vaxtsa oxuduq, qutardıq, indi azdan küçdən nə isə öyrənə bilsək, nə vaxtsa getdik, birdən təbliğ elədik də cəmaata. Nəyə öyrədək? Minbərə çıxanda nə deyək? Allah qismət elədi, çıxdım minbərə. Mən nə deyim? Minbərdə nə danışım? Ustad qayıtdı ki, bunun meyarını İmam Səccad bizə öyrədib. İmam Səccad bunu öyrədib. Deyir, bir gün İmam Səccad əleyhissalam ki, əsir aparırlar Şama, indiki Suriyədə, Yezidin adamları. Suriyə aparırlar. İmam Səccad görür ki, bir nəfər xətib Yezidin adamlarından başlayıb Yezidi tərifləməyə, İmam Hüseynin əleyhinə danışmağa. Yezidi tərifləyir, İmam Hüseyni əleyhinə danışmağa. Pul müqabilində, vəzifə müqabilində, bunu desən sən vəzifədə qalarsan, bunu desən vəzifü bir az da boy ödərik filan, Yezidi tərifləyir, İmam Hüseyni pisləyir. İmam Səccad əleyhissalam qalxır ayağa, deyir, otur yerində, əyləş yerində. Kim deyir? İmam Səccad əleyhissalam. Kimə deyir? O xətibə ki, imam o xətibə deyir ki, Yezidin adamı idi, Yezidi tərifidir. Deyir, qoy indi də mən söhbət eləyim, otur, sən cəmaat sənə bəhbət desin deyənə, pul alasan deyənə, vəzifə sahib olasan deyənə, sən haqqı danırsan, otur, qoy indi mən danışım. Çünki mən danışsam, iki təsiri var həyatda. İki təsir var, imam bizə öyrədir minbərin meyarını. Birinci təsir ona görə ki, mən danışsam əvvəla Allah razı qalacaq. İkincisi də ki, yerdə məni dinləyənlər də savab qazanacaqlar. Mən danışsam Allah razı qalacaq, cəmaat da savab qazanacaq, əcr qazanacaq. İmam Səccad bizə 1400 il bundan qabaq minbərdə nə danışmağı öyrətdi. Elə danış ki, Allah razı qalsın, elə danış ki, cəmaat nəsə öyrənsin, savab əldə eləsin, əcr aparsın özü ilə. Təbii ki, əməl eləsək. İmam Səccad gör, nə vaxtdır bunu bizə öyrədib? Bəli, deməli, Allahın verdiyi ilə razı olasan, bu özü əzabı qovmağa sənə kömək eləyər. Bu özü hesab kitabı asanlaşdırmağa kömək eləyər. Əbdullah ibn Əfif. Kimdir Əbdullah ibn Əfif? İki gözdən əlil. Bunu da deyirəm, söhbətimi bitirirəm. Əbdullah ibn Əfif iki gözdən əlil. Bir gözünü Siffeyn döyüşündə Həzrət Əleyhissalamın yolunda, haq yolunda it qoyub, digər gözünü də Cəməl döyüşündə Həzrət Əleyhissalamın uğrunda, haq uğrunda digər gözünü də qoydu. İki gözdən əlil. Bir günlərim oturur İbn-i Ziyadı məlunun, İbn-i Ziyadın sarayında İbn-i Ziyad xütbə eləyir. İbn-i Ziyad da Yezidi tərifləyir, İmam Hüseyni pisləyir. İki gözdən əlil, qoca kişi qalxdı ayağa. Kəs səsvü məlun, sən də atan kimi yalancısan. İbn-i Ziyadın atası kim idi? Mərcani anası idi. Ubeydullah adı idi. İbn-i Ziyad ki, biz deyirik Ziyad. Ziyad İbn-i Əbih deyirdilər ona. Ziyad İbn-i Əbih. Bilirsiniz, niyə Əbih deyirdilər? Çünki İbn-i Ziyadın atası kim idi bilinmirdi. Deyirlər ki, atasının oğlu. Atasının oğlu deyirdilər.
İbn Ziyadın atasına, atası yine oğlu. Çok qəddar, qaniçan, atabala ikisi de eyni yolda olur. Atasının oğlu, belə deyirlər. Çünki məlum deyir de anası kim idi. Bir hədisdə ben gördüm ki, yazıblar ki, İbn Ziyadın atası Əbu Süfyan öz boynuna götürür ki, mən filan ya Süməyyadlı bir qadınla zina elədim, ondan məsələn İbn Ziyadın atası dünyaya gəldi. Ona görə Muaviyə tarixdə həmişə ona qardaşım deyə müraciət edirdi İbn Ziyada. Deyir, otur aşağı, sən də atan kimi yalancısan. İbn Ziyad onu öldürtdürür, şəhadətə çatdırır. Şəhadət zirvəsinə yüksəlir, haqqı deməyinə görə. Haqqı dedi, şəhadət zirvəsinə yüksəldi. Ömrü boyda, yəni sonsuza qədər bu adam səadət içində olacaq. Bir dənə haqqı deməklə. Nə cürət idi bu? Nə fədakarlıq idi bu? Nə ruhiyyə idi bu? Nə şücayət idi bu? Nə qeyrət idi bu? İnsan yəni haqqı görə bu haqqı deməyə cürəti çatmıyor. Haqqı görəsən cürətin çatmıyor. Sözümün canı budur ki, bunu deyirdi ki, bugün bunu dedi ki, Allah Furqan surəsində bizə İbadur Rəhmanın sifətlərini başa salır. 12 sifət sayır. Deyir ki, kimdə bunlar varsa o mənim Rəhman bəndəmdir. Salib seçilmiş bəndəmdir. Onun da yeri haradır? Kənə fil firdosil əla. Firdosun, yəni cənnətin ən yüksək təbəqəsindədir. Kimlər də olar? Dördünü demişik. Bir, yer üzündə təvazökarlıq eləyir. İki, ədəbli ola. Ədəbli rəftar ilə, hətta cahillə. Üç, gecənin bir hissəsini Allaha ayıra. Dörd də bugün dedik, dördüncü xüsusiyyət. Dördüncü xüsusiyyət indi dedik. Bəli, hər zaman məadı xatırlayar. Yəni, Allaha duası bu ola ki, ilahi, məni cəhənnəm əzabından qoru cinən. Yəni, daima Allahı, ahirəti, qiyaməti xatırlayar. Və salamu aleykum və rəhmətullah.